Ötən ilin yanvar-noyabr ayları üzrə Azərbaycan da təxminən 31,6 milyon ton neft hasil edilib. Bu da 2020-ci ilin müvafiq dövrü ilə müqayisədə təxminən 16,5 milyon ton azdır. Energetika Nazirliyindən verilən məlumata görə, respublika üzrə neft hasilatının 20,6 milyon tonu Azəri-Çıraq-Günəşli neft-qaz yataqları blokunun, 3,8 milyon tonu isə Şahdəniz qaz kondensat yatağından payına düşüb. Məlumata görə hesabat dövrü SOCAR üzrə neft hasilatı qatı 7,2 milyon ton təşkil edib. Ötən ilin yanvar-noyabr aylarında Azərbaycanda qaz hasilatı isə 39,7 milyard kubmetr təşkil edib. Bu 2020-ci ilin müvafiq dövrünə nisbətən 17,8% yəni 6 milyard kubmetr artım deməkdir. Məlumata görə qazın 12,1 milyard kubmetri Azəri-Çıraq-Günəşli neft-qaz yataqları blokundan, 20,4 milyard kubmetri Şahdəniz qaz kondensat yatağının 7,2 milyard kubmetri Sokar üzra hasil olunub.